Təşəkkür edirəm, hörmətli Sahibə xanım, hörmətli həmkarlar və hörmətli qonaqlar. Mən də əlbəttə hər bir namizədə səs verəcəyəm və düşünürəm ki, onların hər biri illərdən bəri və bugünə qədər hər biri öz sahəsində çox fəal, çox uğurlu çalışıblar. Onlardan bir çoxunu şəxsən tanıyırıq. Eyni zamanda hakim kimi ilk dəfə fəaliyyətə başlayacaq olan Səyyad Kəlimovla bağlı fikirlərimi bildirmək istəyirəm. Səyyad müəllimi uzun illərdir tanıyan tələbəlik yoldaşı kimi demək istəyirəm ki, o bu sahəni dərindən bilən peşəkar, qanunların aliliyini hər zaman hər şeydən üstün tutan bir kadrdır. O inzibati hüquq sahəsində qanunvericiliyin yaradılmasında fəal iştirak edib. Belə ki, inzibati icraat haqqında qanun, inzibati prosessual məcəllə, şəhər salma və tikinti məcəlləsi, korrupsiyaya qarşı mübarizə haqqında qanunlar, eyni zamanda cinayət məcəlləsi birbaşa onun adı ilə bağlıdır. Korrupsiyaya qarşı mübarizə komissiyasında beynəlxalq işçi qrupunun rəhbəri olub, mərkəzi seçki komissiyasında uğurlu fəaliyyət göstərib. 1994-cü ildən bugünə qədər isə parlamentimizdə məsul vəzifədə çalışır. Qanun yaradıcılığında geniş fəaliyyəti ilə bərabər həm də qanunverici orqanda gənc kadrların yetişməsində də onun danılmaz əhəmiyyətli bir rolu vardır. Mən əminəm ki, onun qanunverici orqanda uzun illərə dayanan nümunəvi təcrübəsini o məhkəmədə də, məhkəmə sistemində də uğurla tətbiq edəcəkdir və göstərilən etimadı doğrulacaqdır. Və sonda bunu da deməyə özümə borc bilirəm ki, Səyyad müəllim eyni zamanda olduqca təvazökar, ədalətli bir insan, səmimi və sadiq bir dostdur. Bir daha sözümün sonunda yeni təyinatlar münasibəti ilə burada iştirak edən bütün hakimlərimizi təbrik edirəm və hər birinə uğurlar arzulayaraq hörmətli həmkarlarımı da səs verməyə dəvət edirəm. Diqqətinizə görə təşəkkürlər.